Növbəti materialımız isə Xəzər dənizinin suyunun çəkilməsi haqqındadır. Əməkdaşımız Vəfa Təyyarqızı ərazidə olub və mövzunu ekologlar araşdırıb. Vaxtaşırı Xəzər dənizinin suyunun səviyyəsində enmə və qalxmalar olub. Artıq 2 ildir ki, dəniz suyunun səviyyəsi geri çəkilir və dənizdə hal-hazırda su 1 metr geri çəkilib. Bulvarın yeni hissəsində gördüyüm bu mənzərə məni təəccübləndirməyə bilməzdi. Çünki adətən özü ilə gətirdiyi dalğaları sahilə çırpan dənizin suyu geri çəkilmişdi. Yerində isə qumlan təpəciklər, daş kəsək qalmışdı. Bir qrup mütəxəssislər bu prosesi Xəzərdə suyun azalması kimi qiymətləndirir və bunu müxtəlif amillərlə bağlayırlar. Xüsusilə burada iqlim faktoru əsas rol oynayır. Dəyişkənlik tektonik amillərində təsiri az deyil. Mütəxəssislərdən fərqli olaraq ekologlar dəniz suyunun azalması ilə bağlı fikirlərlə razılaşmır. Əksinə hesab edirlər ki, ildən ilə Xəzər dənizində suyun səviyyəsi artır və hazırda dənizə qeydə alınan bu mənzərə normal qəbul olunan təbiət hadisəsidir. Ekoloq Tilman Zeynalovun fikrincə, Xəzər dənizində suyun səviyyəsinin azalması üçün daha bir neçə min illik keçməlidir ya da dənizin dibində böyük çat yaranmalıdır. Bu isə reallıqdan uzaq olduğu üçün narahatlığa səbəb yoxdur. Xəzər dənizinin qabarma, çəkilmə prinsipləri də var. Əgər günəşdən bu 4 dəfə verilirsə, aydan 2 dəfədir. Ayın hərəkət elinin dövrü var, günəşin ətrafında, yer kürəsinin ətrafında vurma. O müddət ərzində o vaxt keçməlidir ki, tezdən dəniz qayıtsın öz yerinə. Paraleldə çirkab suların da axıdıldığı dənizdəki vəziyyətə Bulvar İdarəsində İsmavinin Nazim Məcidov da münasibət bildirdi. Qurum rəsmisi tez-tez olmasa da ayrı-ayrı illərdə sahilə yaxın ərazilərdə bir neçə dəfə suyun bu cür geri çəkildiyinin müşahidə olunduğunu deyir. Xüsusi bənd tökmə işləri aparıldı ki, dəniz qalxarkən artıq bulvara daxil olmasın. Amma son 2 ildə biz görürük ki, dəniz nisbətən geri çəkilir, hardasa təxminən 1 metrə qədər su aşağı səviyyəyə düşüb. Buna biz normal baxılıq, ekologlar da deyirlər ki, bu Xəzərin xarakteridir. Bir sözlə, bu bir təbiət hadisəsidir. Onu da deyim ki, Xəzər dənizində suyun ən yüksək səviyyəsi 1995-ci ildə, ən aşağı səviyyə isə 1977-ci ildə qeydə alınıb.